43 yaşlı Ramiq Əhmədovun meyidi kənddən təxminən 5-6 kilometr aralıda bu ərazidə aşkarlanıb. Yaxınları bildirir ki, o güllələnərək qətlə yetirilib. Qusar rayonunun Hil kəndində itkin düşən şəxsin güllələndiyi məlum olub. Belə ki, Hil kənd sakini 43 yaşlı Ramiq Əhmədov avqustun 18-də yaşadığı evdən çıxaraq geri qayıtmayıb. Güllələnərək qətlə yetirilən Ramiq Əhmədov Fövqəladə Hallar Nazirliyinin Qusar Dövlət Yanğından Mühafizə hissəsinin əməkdaşı olub və 2 həftə öncə təqaüdə çıxıb. Mərhum ailəlidir, 3 övladı var. Yaxınları onun heç kimlə ədavəti olmadığını, sonuncu dəfə evdən ov itini öyrətmək məqsədi ilə çıxdığını bildirirlər. Faktla bağlı Qusar rayon prokurorluğunda cinayət işi açılıb. Qətli törədən şəxs və yaxud şəxslərin müəyyən edilib saxlanılması istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Əliyarov Ramiddin Kamalovu. Uzun müddət müəllim işləmişəm, indi pensiyaçıyam. Mərhum nə idi? Mərhum mənim yeznəmdir, böyük yeznəmdir. Bəli, mən qaynatayam. Dünən yoxsurağa gün uşaq çıxıb buradan balaca bir o küçüyü ilə onu örgətmək, nə bilim nə. Başqa heç nə olmuyor üstündə. Bu sahələrə gedir, gəlmiş də həmiş indi onu öyrətmək, iyi bildirmək üçün. Dünən yoxsurağa gün günorta vaxtı saat 11-12 yarım radələrində çıxıb evdən, axşama qayıtmayıb. Zəng eləmişik dəfələrlə, zəng gedir, ancaq tutan yoxdur. Deməli, gecə ilə saat 12-1 radələrində də zəng çatmadı. Yəqin telefon sönülmüş zəriyyət qasıqları. Dünə səhərdən də axtarışlara baxmışıq, çıxmışıq. Bütün kənd qalxıb ayağa. Əvvəl sahələri elə belə gözaltı axtarmışıq. Sonradan gördük ki, tapılmır. İndi hər bir kol dibidə, ağacın altıda, hər yeri axtarır. Hər yeri, deməli, cəmat axtardı. Birinci rəhmətinin qardaşı, deməli, orada kolkosun içərisində belə bir yer altı, bir tikiliyə rast gəliblər. Onun qabağında ayaqqabıları, rəhmətliyin, sonra zıcı qalqası və papağı orada olub. Sonra o əsrafları axtarıblar, yəqin özləri ilə aparıblar, nə olub? Deməli, bizim yönəldiyimiz fikrimiz ora olub. Amma sonra bir saat yarım, iki saat keçəndən sonra günorta vaxtı başqa bir kilometr yarım o tərəfdən səs çıxdı ki, biz meyit buradadır, tapılıb. Güman yoxdur. Kim eləyə bilər, kim eləyə bilməz indi. Onu ekspert müəyyən edəcək. Mühadisə belə olub. Döyülüb. Sonra da iki dəfə atəşlə kortejdir. Kortejlər çıxarılıb, iki dəfə atəşlə sinə hissəsi dağılıb. Və orada uzun müddət günün altında qaldığından iyi vurmuşdu o şey. İyi vurmuşdu. Ona görə biz bu gün biraz tez dəfn etməli məsləhət gördük. Çox sağ olun. Ədavət filan olan insanlar. Yox, yox, çox sakit olunub. Çox sakit. Belə. Kənddə bəlkə bəziləri heç onu tanımır. Kənddə belə bir oğlan var, yoxsa yoxdur. Uzun müddət, deməli, bu yanğın Fövqəladə Hallar Nazirliyinin işçisi olub. Bu yaxınlarda bir iki həftə olar ki, pensiya sənədlərini aformit edib, öz üçün pensiyaya çıxmışdı. Ceyhan Şıxmiyyət oldu, leznəsiyəm. Önəncək düşməncək zad yox idi, mələ yaxşı olan, kənddə zadda hamısına hörmətçi deyib, gülən adam idi. Heç bir pislik olmayıb. Hadisə necə baş verir, bilmiyyətlə? Necə gördünüz, necə? Sırağı gün etmişdi. Sonra bizə məlumat çatdı ki, dünənləri. Biz qayıtmayıb, biz gəlib axtardıq çölləri. Sonra çöldən tapdıq da onu. Kesədini tapdıq çöldən. Əkin sahəsində. Əkin sahəsində. Güllənlə bunu necə vəziyyətdə idi toplanmaq? Üzü yuxarı yıxılmışdı yerdə. Yarası var idi burada. Nə ilə vurulub, yəni xəsarət nə ilə? Güllə ilə deyəsən, o tüfəyi ilə. Neçə gün idi axtarırız? İkinci gün tapdıq da. Birinci gün biz xəbərimiz olmayıb. Axşam qayıtmamışdı, ikinci gün tapdıq biz. Əvvəl Fövqəladədə işləyib, qısa deyib. Hə, sözdən Fövqəladədə işləyib, oradan da pensiyaya çıxıb. Bir iki həftə deyildi pensiyaya çıxdı. Ümumiyyətlə kimlənsə hansı bir ədavəti? Yox, elə belə. Mən demirəm, belə hissol adam idi, heç kimlə xərazlığı yox olmayan bir adam idi. Evladları? Ailə vəziyyəti necədir? Ailə vəziyyəti deyəndə 3 uşağı var.
Bir kızı, büyük kızı institutta okuyor Bakı'da. Oğul askerliğe hazırlaşıyor. Bir de balıcı kızı var. Ne diyeyim, vallahi kederlenmişim ya. Ümumiyyətlə, bir fikir var mı? Ümumiyyətlə, hər hansı bir fikir, yəni onun qətliyi ilə bağlı? Yox, yox, həllik. Həllik. Hələ bir fikir yoxdur. Sakitçilikdəlik. Kimlər gəldi ərək? Qətər. Polis, mühafizə. Ha, gəlmişdir, dünənlər gəlib. Polisdən də gəlib. Sorğu-sual eləyirlər, indi onu araşdırırlar da.